Naxçıvan Musiqi Kollecinin Aşıq Sənəti ixtisasının tələbələri Naxçıvan Dövlət Universitetində konsert proqramı ilə çıxış edib. Universitetin konservatoriyasında təşkil olunan və kollecin müəllimləri Həsən Həsənli və Sərdar Qurbanovun bədii rəhbərliyi etdiyi konsertdə tələbələr aşıq havalarını ifa ediblər. Osmanlı divanisi, ayaq şəşəngi, naxçıvani, misri, şirvan müxəmməsi, baş sarıtel, ruhani, səyyadı, kərəmi, baş müxəmməs kimi ifalar alqışlarla qarşılanıb. Kolleci müəllimi Həsən Həsənlinin ifasında türkü isə konsert iştirakçılarına xüsusi zövq bəxş edib. Konsert proqramının ardınca universitetin rektoru Elbrus İsayev gənclərin xalq yaradıcılığı məhsulu olan aşıq sənətinə yiyələnərək onu yaşatmasını yüksək qiymətləndirib. Qeyd olunub ki, UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilən bu qədim sənət növü Muxtar Respublikada yaşadılaraq gənc nəslə aşılanır. Rektor tədbirin təşkilini də bu baxımdan yüksək qiymətləndirib. Kamil İskəndərli, Akşin Məhərrəmov, Xəbərlər.